Aparıcı Ayten Səfərova koronavirusa yoluxub. Biqaz xəbər verir ki, bu barədə axşam azı açıqlama verən aparıcı hazırda evdə müalicə alır. O bildirib ki, səhhəti getdikcə ağırlaşır. 3 gündür tənkə nəfəsəm. Hərarətim də 37-37,5 olur. Test verdim, bugün cavab pozitiv oldu. Belə getsə, xəstəxanaya gedəcəm. 3 övladım var. Onlar üçün ayaq üstə qalmalıyam. Çalışıram özümü pozitivə kökləyim. Həkim nə dərman yazsa, onları da edəcəm. Hiss edirəm ki, ağırlaşmağa doğru gedirəm. Maddi imkanım çərçivəsində çalışacağım, xəstəxanaya gedim.